Paytaxtın Badamdar qəsəbəsi Nurəddin Paşayev küçəsində paylayıcı su borusunda qəza baş verib. Hadisə nəticəsində həmin ərazini su basıb və yollar keçilməz vəziyyətə düşüb. Elə bu səbəbdən əraziyə suyun verilişində bir müddət müvəqqəti fasilə yaranıb. Hazırda iri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətinin əməkdaşları qəzanın aradan qaldırılması işlərini görürlər. Qurumdan bildirilib ki, qəzanın nəticələri aradan qaldırıldıqdan sonra suyun əvvəlki rejimlə verilməsi bərpa ediləcək.